11 ayının 4. günü çarşamba. Gərb gözünəki Rəbbinin düşəmə çarşamba cümə günləri yığılındı. Müşkillərdə dostlarınızın ki vaxt-vaxtında qadam bəsir qılışınlarını ümid qılmən. YouTube-dan Gərb gözünəki deyə uyğurca izləb mənim YouTube kanalımğa müştər bolışınlarını Facebook, Twitter, Instagramlardan ya dostcan deyə ingiliscə izləb mənə əkişinlarını sorayman. Onda qalsa bugünkü Gərb gözünəki rəsmi başlasaq. Bugünkü baş tema Amerika sayılımının nəticəsi Trump ұтыш алды тұрмақта. Bugün mana 11 ayının 4-ü olup qaldı. Gerçi 13 ayının 11 ayının 3-cü günü bilet taşlaş asas çatın ahırlı çıkıp olgan bosmu. Ama bunun nəticəsi de hazırca çıkmadı. Bırak hazır ki bu iş nəticəyi qaraydan bolsaq minunca Prezident Trump çoğunca da çıkmışlam çoğum yine ұтып çıkalaydı. Ondaqdan şu bir neçə oxşumağan mətbuatlarının ki elan qılğan saylam nəticələri qarab baxayla aldı bilən qarsaq ma o NBC kanalının ki bunun xəbərində hazırgıca mana Trump'ın 213 bilet bilən Biden 220 bilet bilən Trump keyin qalğan deyə göstərdi. Amma tex nəticə çıxmamğan ştatlar bunların içində minucə yenilam Trump aldı durmaqda. New York vaqt gizli qaradan bolsaq, hazır mana Trump 213 bilet, Biden 227 bilet bilan yana Trump keyindi. Endi Fox xəbərininki qaradan bolsaq, Trump 213 bilet, Biden 238 bilet. Demək, hər qaysı mətbuatlarınki bu nəticəsi oxşumaydı. Nəmişqə deyəndə məsələn, məlum bir ştatninki biletleri kelgenden ki bula sanayişine başlayıdı. Sanap 50%, 60%, 70%, 80% biletini sanap bulduk da bu haberlerini çıkarıp durdu. Bu şunun asasen belki merkez mətbuatlarının ki çıkarga neticesi mi okşamadan buluş mümkün. Mesela 70% biletini kıp olgandan ki içilip olgandan ki kalan 30% biletinin ki bu umumi biletin neticesiyle köstüğü neticesi intan küçük buluş mümkün. Bu işte vaxtlarda bazı mətbuatla Allah burun bu iştahatını ya Trump tutvalı ya Biden tutvalı edip elan kıyırtış mümkün. Bu işe sebeple tüpeldin her kaysa mətbuatlarının ki bilet saldırı okşumaydı. Hazır mı şu tek neticesi çıkmadan iştahatlığa bir karan baksak buladın Wisconsin, Michigan, Pennsylvania, Şimali Carolina, Georgia mı şu bir neçə çox ştatlar var. Onun başqa yana Hawaii bilan Alaska ştatları ilə mütləq çıxmağa oxşayırdı. Əlbəttə Alaskaninki vaxtı xeyli fərqlidir, şuna bəlkə buninki kinrək çıxış mümkün. Amma məş iş qalğan nimlə qaraydan bolsaq, bunların hər misidə əsaslıqı məş 5 ştat, bunların hər misdə hazır Donald Trump aldıb getibdi. Bulub mə məş bilet sayı ən yuxarı olan 20 bildə saylam universitetində bildə olan Pennsylvania ştatında hazır Donald Trump 700 000 bilet aldı ki tutuptu. Şuna bununki neticesinin özgürüşü ihtimalle gayet tuan. Muşnak bu anda eğer muşu biti kiti verse muşu 5 ülkenin ki mesela Donald Trump kol alalısa ondak da Donald Trump kep yok prezident bulalaydı. Ama bunun özgürüş ihtimalle mı babalış mümkün bunu yana tohtumasının biletinin neticesine karışık doğru geldi. Amma hazır bir xəterlik yeri şu ki Pennsylvania ştatı bu ştatının ki kanunu boyunca poçt arqılıq bilet taşlaş 13-cü əsrdən keyin taşlaşsın mı hətta bəzi xəbərlərə qarğanda 12-ci əsrdəcə şu çaqca poçt arqılıq bilet taşlaşsın mı oldu ikən. Demək Pennsylvania ştatının ki həqiqi nəticəsi keyinrək bir neçə gün hətta bir ayış kəpti kiyin çıxış mümkün. Joe Biden bəlkə muşunu bahan qılıb, əgər iniq putuş nəticəsi çıxmaymış Pennsylvania ştadı qarab qaldan şüb qalsa muşunu nəticə qılıb, əriz qılıb, kəynik söyrəb bir muç qalayım qancılıqlarını kəltürüb çıxış mümkün. Əmdə Donald Trump, Prezident Trump yazıqan öz bir tweet çıxırıbdı. Amerika vaxtı ədəd digəndə bayanat elan qılıkən bəlkə şu vaxtca nəticəsi iniq buluş mümkün. Onun üstəgə mən hazır işləyib atqanımğa mənə bəlkə dostlar bu proqramı köygəndə nəticəsi çıxıb bolğan buluş mümkün. Şuna bununla bir məzgil yenə bir neçə saat yaqımız bir aşk gün saxlaşıq toğru gəldi. Mənimcə şəxsi fikrim boyunca bolğanda mən Donald Trump'nınki utub çıxışını ümid qılıram. Həm də bu şeydə
aldın ala Donald Trump'ın ki kaydı saylanğanlığını tebrikleyemem. Onda dostlar buxtum bugünkü kısqı bu qısımlıq qarib gözlük proqramımız meşəkçi bolsun. Nədinsi həqiqi çıqqanda dostlarga yana bir qıtım xəbər qılman. Onda dostlar məş YouTube-dan qarib gözlük deyib uyğurca yazıb mənim YouTube kanalıma qoşdur bulışını, Facebook, Twitter, Instagram-lardan ya dostlar deyib ingiliscə yazıb mənə əyişini unutmaqlar. Onda dostlar, ağlığınızlara yana bir qıtım rəhmət. Xeyr xoş, aman bulunlar.